Vaxanda bilmək olurdu ki, buca kalondur. Tərkibində 50-60-a yaxın texnika var. Qax rayon sakini Yusufli Yusuf İbrahim oğlu da 20 yanvar hadisələri zamanı Bakı daxil olan qoşunların qarşısını kəsmək üçün küçələrə toplaşan gənclərdən olub. Hətta nəyin ki yoldaşlar binalara da o işıqlı görünən güllələrlə atəş açacaqdı. Bütün bu cəhətlərə qarşı qətiyyətlə çıxan xalqımızın milli ruhu, özünü dərk etsə yüksəlmiş, müqavimət təizmi artmışdı. Xalq hərəkətini boğmaq, Azərbaycanın müstəqilliyinə doğru gedən yolunu bağlamaq üçün imperiya başçıları qırğın planlar hazırlamışdılar. Maşinalar dağıdılmış vəziyyətdə idi, əzilmiş vəziyyətdə idi. Röyk patanda peypan maşınlar əzilmiş vəziyyətdə hər yer Lakin bu baş verənlər də xalqın azadlıq səsinə boğa bilmədi. Əksinə, bu fəcəələr Azərbaycan xalqını daha da sıx birləşdirdi, müstəqilliyə gedən yolunu yaxınlaşdırdı.